Axşamınız xeyir, xəbər var efirdədir. Bu dəfəki verilişimizin də əsas mövzusu ziyalılar və onların dəstəklədikləri İlham Əliyevin son günlərdə çıxartdığı oqqalar olacaq. Bəlkə də ard-arda 3 verilişdə demək olar ki, eyni mövzular haqqında danışmağım sizə yorucu gəlir, amma mən yenə də təkidlə bu mövzular haqqında danışmağa üstünlük verirəm və sizdən də rica edirəm ki, ən azından bu ərəfələrdə bu mövzular haqqında usanmadan danışıb danışanlara da diqqətlə qulaq asasız. Çünki söhbət sizin qarşıdakı 7 il ərzində taleyinizin necə olacağından gedir, neysə. Başlayaq elə illərdir ziyalı kimi tanıdığımız şair, dramaturg, filologiya elmləri namizədi, əməkdar incəsənət xadimi, Azərbaycan Respublikasının xalq şairi, Heydər Əliyev mükafatı laureatı, Şərəf Ordeni laureatı Nəriman Həsənzadədən. Anar Rzayev və Çingiz Abdullayevdən sonra indi də o mətbuata açıqlama verib və xalqımızı seçkilərdə İlham Əliyevə səs verməyə çağırıb. Hansı xüsusi istedadına, hansı bacarığına, hansı uğruna görə bax onu deməyi beləcə deyib ki, İlham Əliyevə səs verin və salam. İndi sizcə bu adama ziyalı demək olarmı? Sizi bilmirəm, məncə demək olar. Adam öz sinəsinə, öz evinə də olsa hələ ki işıq saça bilir çünki. Xalqın, xalqın canı isə cəhənnəmə, onlar da bir yolunu tapıb öz evlərinə işıq saçınlar. Nəriman Həsənzadə durub ömrünün ahıl çağında o boyda ordenlərə, medallara tüpürüb millət dərdi çəkəs deyil ki, adamın özündən sonra bu dövlətdə yaşamağa məhkum olan ailəsi, yaxınları, qohum əqrabası var ya da xalq şairi Azərbaycan Yazıçılar Birliyinin birinci katibi Fikrət Qocanı götürək. Adam durub 83 yaşında niyə millətin gününü ağlayıb gözlərinin ziyasını itirsin ki? Açığı elə Fikrət müəllimin özü də bu qənaətdədir ki, buna heç bir ehtiyac yoxdur. Ona görə də ağsaqqal çıxıb efrəvə deyib ki, xalqımız heç bir tərəddüd etmədən seçkilərdə İlham Əliyevə səs verməlidir. O ki, qaldı seçkiləri baykot edənlərə, məsələn, mən belə hesab edirəm ki, Cəmil Həsənli müxalifətə keçməklə səviyyəsini tamamilə aşağı salıb. Bəs bu sözləri deyən kəsin özü bilirsinizmi hansı səviyyənin yiyəsidir? Bilmirsinizsə, onda onun külliyyatından bir bəndi sizə təqdim edim. Ondan sonra özünüz kitabları Harvard Universitetində tədris edilən Cəmil Həsənlinin də səviyyəsinə qiymət verərsiniz. Onu səviyyəsiz adlandıran Fikrət Qocanın da. Belə ki, Fikrət Qoca cavanlıq illərində yazırdı. Bahar gəlir, yarpaqlar dolmalıq olur, qızlar yeməli, evdə nə oturmasan, ay dəli. İndi özünüz hər iki şəxsin kimliyinə və fəaliyyətinə baxın və qiymət verin. Hə, sonda onu da xüsusi olaraq vurğulayım ki, mənim nə Çingiz Abdullayevlə, nə Anar Rzayevlə, nə də Fikrət Qocayla heç biri alıb verəməyəcəyim bir şey yoxdur. Sadəcə olaraq adamlar xalqı qaranlıq tərəfə yönləndirdiyi üçün, ziyanlı fəaliyyətlə məşğul olduğu üçün onları tənqid edirəm və düşünürəm ki, bunu təkcə 3-5 nəfər yox, hamı bacardığı səviyyədə etməlidir. Ki, onlar da üzərlərində ictimai nəzarətin var olduğunu hiss edib, ortaya normal, həqiqi ziyalıya yaraşan bir mövqe qoysunlar. Məncə, ziyalılar haqda bu qədər bəs edər, indi isə keçid alaq ziyanlılarla bağlı xəbərlərin təqdimatına. Yəqin xatırlayırsınız, ötən ilin oktyabr ayında Milli Məclis vəkillik və vəkillik fəaliyyəti haqda qanuna bəzi irtica dəyişiklikləri edərək, müstəqil vəkillərin fəaliyyətini qanunla məhdudlaşdırmışdı. İlham Əliyev də öz növbəsində bu dəyişiklikləri təsdiq edib, həm vəkillərin, həm də problemi olan vətəndaşların yumşaq desək evini yıxmışdı. Yox, indi İlham Əliyev ağlanıb bu qərarı ləğv etməyib, sadəcə olaraq adam dünən daha bir yeni sərəncam imzalayıb və sərəncamın adını da vəkillərin fəaliyyətinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqda sərəncam qoyub. Bəli, o vəkilliyin evini yıxandan sonra ciddi-ciddi belə bir sərəncam verib, özü də sərəncamda nə yazsa yaxşıdır. Bəs vəkillər kollegiyası üçün Bakıda, Lənkəranda, Gəncədə, Sumqayıtda, Şəkidə, Şirvanda yeni inzibati binalar tikilsin. Dövlət büdcəsindən vəkillər kollegiyasının istifadəsində olan binaların təmiri, kompüter, digər avadanlıqlar və nəqliyyat vasitələrinin alınması məqsədi ilə vəsait ayrılsın. Ha belə, vəkilin xidmətlərini ödəməkdən ötürü kifayət qədər vəsaitə olmayan şəxslərə dövlət hesabına göstərilən hüquqi yardıma görə müəyyən edilmiş məbləğ 3 dəfə artırılaraq 2 manatdan 6 manata çatdırılsın. Əliyev yeni sərəncamda vəkillərə tövsiyə verməyi də unutmayıb, xüsusilə də qeyd edib ki,
Vəkillər əldə etdikləri məlumatların konfidensiallığını qorumalıdır. İndi bildinizmi, Vəkillər Kollegiyasının rəhbərliyi nəyə görə hüquqlarını qoruduğu şəxslərin işgəncəyə məruz qalması haqqında ictimaiyyətə məlumat verən müstəqil və vicdanlı vəkilləri cəzalandırır. Hələ o da ayrı bir dərddir ki, bu sərəncam əsasında dövlət büdcəsindən yenidən milyonlarla vəsait oğurlanacaq və üstəgəl vəkillərin də fəaliyyətində heç bir irəliləyiş olmayacaq. İlham Əliyevə də elə bu lazımdır. Problemli, müdafiəsiz, yazıq gününə salınmış, susqun insanlardan ibarət bir maraqlı məmləkət. Bu maraqlı məmləkətin dəmiryolçuları isə başqa bir maraqlı hadisə ilə üz-üzə qalıblar. Belə ki, onlar təxminən 3 il əvvəl Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri deputat Cavid Qurbanovla görüşüblər. Onlar Cavid Qurbanova iş yerlərindəki bəzi çatışmamazlıqlar, qanunsuzluqlar haqqında məlumat veriblər. Cavid müəllim də onlara təşəkkür edib və bildirib ki, gedin narahat olmayan, narazıçılığınızı nəzərə alıb təxirə salınmaz, tədbirlər görəcəyəm. Deyib və tədbir də görüb, indi həmin narazılar daha o idarədə işləmirlər. Bundan başqa onlar elə 3 ildir qəbula yazılsalar da Cavid müəllimin nur camalını daha görə bilmirlər. Mən sahib olmur, sahib Azərbaycan Dövlət Dəmir Yolunda uzun müddət işləyirəm. 2 il 9 aydır cənab sədir Cavid Qurbanovun qəbuluna düşməkdən ötürü olmayan qapılar gedmədiyimiz yerlər qalmır. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Məhriban xanım, sizdən artıq dərəcədə xahiş edirik, biz dəmir yolçuların vəziyyətini nəzərə alaraq. Cəmiyyətin sədri Cavid Qurbanova göstəriş verəsiniz ki, bizi qəbul eləsin. Bir belə getdiyimiz idarələrdən hamısından göstəriş verilir, tapşırıq verilir, bizi qəbul eləsinlər, bizi qəbul eləmir. Qalmışıq küçələrdə, 2 il 9 aydır biz bu idarənin qabağında çəkmədiyimiz əziyyətlər, zülümlər qalmıyor. Mən Həmidov Mehdi Hüseynov. 22 il Azərbaycan Dövlət Dəmir Yolunda çalışmışam, hal-hazırda işləmirəm bizdə orada. Lakin Nazirlər Kabineti, Prezident Aparatı, məcburi köçkünəm özüm, məcburi köçkünlər üzərə qaçqın koma müraciət eləmişəm, Cavid Qurbanovun qəbuluna düşə bilmirəm. Cavid Qurbanovun qəbuluna düşmək üçün də mənə cavabı Elyar Muradov və yaxud da burada Ərcəbə Şikayətlər şöbəsi var, oradan cavab göndərir ki, göndərilir ki, qardaş, qəbul yoxdur, qəbul eləmir bu insan. Necə olur, qəbul olmur? Nazirlər kabinetində mən, Həmidov Mehdi, nazir mabillərinin qəbuluna düşə bilirəm, sədrin qəbuluna düşə bilmirəm. Bu necə dövlətdir? Bu özü gözəl bir deputatdır, bizi qəbul eləyib vaxtı ilə, 2 ayda vaxt qoyub ki, işlərimiz araşdırılsın. 102 il, 8 aydır o qəbuldan sonra bir yenidən biz qəbuluna düşüb deyə bilmirik sözümüzü ki, sizin göstərdiyiniz, tapşırdığınız tapşırıqlar yerinə yetirilmədi, cənab bir sədir. İndi yenə də bizim hərəmizə belə məcazi mənədə çıxsın, mənə baxmayaraq, hər yə bir torba tikib işdən qovurlar. Bu nə deməkdir? Mən Səlim Fərhad Kazım oğlu, indi 19 ildir dəmir yollarında işləyirəm. Demək, bizim pozulmuş hüquqlarımızla, haqqalanmış haqlarımızla əlaqədar 3 il bundan qabaq hörmətli Cavid müəllim bizə söz verib ki, sizin bütün hüquqlarınız bərpa olunacaq, bütün işləriniz qaydaya düşəcək, əmək haqqlarınız qalxacaq filan bizə bütün sözlər verilib ki, ancaq 3 il müddətində hələ bunlar indi bilmirəm kimlər tərəfindən de, bilmirəm nədir səbəb, bunlar yerinə yetirilmir. Bizim tərəflərimiz var, bizim sözlərimiz var. Biz yol rəisindən görüşmək istəyirik. Cavid Qurbanovla görüşmək istəyirik. Biz ona görə də yığılıb burada ölkə başçısına müraciət eləmək istəyirik ki, bizə şərait yaralsın, biz ölkəmizin yol rəisi. Bir, bu bizim konstitusiyon hüququmuzdur, haqqımızdır. Biz öz rəhbərimizlə görüşmək haqqına malikik. Ona görə də biz də xahiş edirik ki, kollektiv adını bizə şərait yaralsın. Biz dəmir yol rəhbərliyi ilə görüşək, öz sözümüzü deyək. Bəli, bu gün ölkədə qanunsuzluq, məmur qudurğanlığı, özbaşınalıq baş alıb getməkdədir. İndi belə bir vəziyyətdə çoxları çıxış yolunu intiharda, oğurluqda ya da ölkəni tərk etməkdə görürlər.
Ki, əslində bunların da heç bir çıxış yolu deyil, heç biraz şovu desək axırıncı yolda deyil. Amma özünü sözün bütün mənalarında axırıncı yola qoyub şəxsi problemlərini həll etməyə çalışan adamlar da var. İndi isə mən nümunə üçün onlardan bir haqda danışacağım. Söhbət bir vaxtlar keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun öz başnalıqlarından cana gəldiyini bildirən, onun əlindən dad edib prezidentə müraciət edən bir sahibkardan gedir. Yox, adam indi başqa rəsmilərdən və ya eks rəsmilərdən şikayət etmir, Avropadakı müxalifətçiləri söyür. Görünür kimsə ona prezident çətin vəziyyətdədir, çıx efirdə ona dəstək ifadə et, onu tənqid edənləri təhqir elə, o da səni qiymətləndirsin deyib. Ona görə də adam böyük ümidlərlə gecə saat 12-15 dəqiqə qalmış kameranı qoyub qabağına və başlayıb Avropadakı fəalları təhqir etməyə. Belə ki, söhbətindən mənə şərəfsiz, ləyaqətsiz də deyə bilərsiniz cümləsi ilə başlayan sahibkar daha sonra belə deyir. Kişi-kişi ilə vuruşanda onun ailəsini, övladlarını məsələyə qatmaz, amma Avropadakı fəallar Mehriban xanımla, Leyla xanımla danışırlar. Düz deyir, adamlar danışırlar və danışmalıdırlar da, çünki prezidentin xanımı faktiki olaraq ölkənin ikinci ən səlahiyyətli məmuru statusunu daşıyır. Onun qızları, yeznələri, oğlu isə bu məmləkətin bütün sərvətlərini talayıb xaricə daşıyan şəxslərdirlər. Bu haqda da danışmaq yox, danışmamaq vicdansızlıq sayıla bilər. Bu öz yerində. Daha sonra adam İlham Əliyevə haqq qazandırmaq üçün onun vurduğu kadrların adlarını sadalayır və xalqa axırda sual edir. İlham Əliyev niyə Ramil Yusubov işdən çıxartmır? Ardınca müəllim suala özü də cavab verir. Çünki Ramil müəllim onun sadiq saldatıdır. Bu da düppədüz. Ramil müəllim həqiqətən də xalqın yox elə İlham Əliyevin sadiq saldatıdır. Ramil Yusubovun DNA-i İlham Əliyevin hakimiyyətinin qarantıdır. Ona görə də İlham Əliyev ona gözün üstə qaşın var demir. Daha doğrusu deyə bilmir. Mənim bu çıxışımdan sonra yəqin ki, mənə olmayanın sözlərini deyəcəksiniz, təhqirlərini deyəcəksiniz. Prezidentin adamıdır, yaltağıdır, mənlə mənliksizdir, şərəfsizdir. Qoy siz deyən olsun. Bəzi Avropada yaşayan Azərbaycandan abijini düşüb qaçan Azərbaycanlılar. Sizi ermənilər finansivit edir, ona görə çıxıb danışırsınız. Kişi-kişi ilə vuruşanda durab onun ailəsini, arvadını, uşağını ortaya qoya. Ayıb döyür sizlərə. Sonra qayıdıb deyirsiniz ki, mənim bacımı, qardaşımı polisə apardılar. İlham Əliyev özünə görə bir kişidir də. Oradan onu təhqir edirsiniz, bir dəfə deyənlər, iki dəfə deyənlər, üç dəfə deyənlər. Neyinib? Çağırtdırır ki, balon ağzını yığışdır yenə. Siz hansı cahillıqdan, hansı mənlikdən, hansı şərəfdən danışırsınız? Bizim canımıza yanırsınız ki, çıxın küçələrə, uzaqdan çalınan tütəyin səsi elə özündə qalar. Dur, gəl bura da, gəl bura. Əgər İlham Əliyev, deyirsiniz, korrupsiyonerdir, qurdurdu, ailəsi belə dağıdır, gəl subut elə yenə. Kişi oğlu kimi. Qırağda heç bir cinayət aləmində də daha yoxdur ki, kişi-kişi ilə vuruşanda onun arvadını, qızını ortaya qoyub piriçin əlində tutmaz. Neyini İlham Əliyev sizə? Nə pisli eləyib sizə? Faktla danışın da, deyirsiniz ki, çıxın, ondan prezident olmaz. Kimi görürsünüz? Müxalifəti, hansı müxalifət ha? Müxalifət var Azərbaycanda. Hamısı spaysimin olmuş müxalifətdir. Kimi görürsünüz də bu seçkilərdə? İlhan, gəlin çıxın şəhərin küçələrinə, cəmatda sorğu-sual eləyin. Görün bu cəmatın 90%-i. 90% kimi istəyəcək? Mehriban xanımı, İlham Əliyevi. Çıxın Bakı kətlərinə. Mehriban xanımın adı gələndə bütün cəmat sinov yedir. Nə istəyirsə onun ailəsindən? Deyəcəksiniz ki, sənə nə dəxil var? Niyə belə səni, belə sabun məsələsi? Yox, deyirsiniz, mən də sizi kimi vuruşmuşam. Mən buradan vuruşmuşam. Mən Eldar Mahmudovla vuruşmuşam. Mən Hazbala Abutalıbovla vuruşmuşam. Yenə də məni söyləyəcəksiniz, mənə olmayanın sözlərini deyəcəksiniz. Təzə-təzə İlham Əliyev bu şey. Nə yaşı var, 55 yaşı var da. Təzə-təzə bəzi bu qoca burt nazirləri, yaşlı nazirlərimiz də var ki, onlarsız idarə eləmək olmaz. Bu bir-bir ələkdən keçirir də, Eldarı çıxartdı, Nalob Fazili çıxartdı, Ziyanı çıxartdı, yaxşıları. Niyə Ramini çıxartmır? Çünki Ramin müəllim onun sadiq saldatıdır.
Bu günlük də bu qədər. Mən sizinlə bazar ertəsinə qədər sağollaşıram. O vaxtacan çətin də olsa çalışın, salamat qalın.